Dölyanı mayenin vaxtından əvvəl axma səbəbi nədir? Dölyanı mayenin erkən axma, vaxtından öncə axma səbəbləri haqqında danışırıq bugün. Çox vacib, həyati vacib bir funksiya daşıyan dölyanı maye bəzi hallarda hamiləliyin erkən həftələrində axa bilir, amniotik isə daha erkən həftələrdə yerit ola bilir. Və bu səbəblər daha sıx rast gəldiyimiz səbəblər hansılardır? Birincisi, ən sıx rast gəldiyimiz bunlar müxtəlif növ vaginal və yaxud da uşaqlığın özünün infeksiyalarıdır. Ən adi banal bakterial vaginoz müalicə edilmədən nəzarətsiz buraxılarsa, hamiləliyin gedişi boyunca amniotik mayenin açılmasına, membranların daha erkən yırtılmasına səbəb ola bilir. Yenə də daha sıx rast gəldiyimiz səbəblər sırasında uşaqlığın quruluş anomaliyaları, iki buynuzlu, tək buynuzlu, ara kəsməli uşaqlıqlar, həmçinin uşaqlığın içərisində və yaxud da endometriumu sıxan və yaxud da böyük ölçülü submikoz intramural miyom düyünləri, bundan əlavə əkiz və çox döllü hamiləliklər, hamiləliyin gedişi boyunca amniosintezin icra edilməsi, təsadüfi travmaların olması, bundan başqa anamnezdə, əvvəlki hamiləliklərdə dölyanı mayenin erkən axma hallarının olması, erkən doğum hallarının olması və əvvəlki hamiləliklə növbəti hamiləlik arasında 6 aydan az müddətin keçməsi, həmçinin başqa digər faktorlar da, məsələn, daha az rast gəldiyimiz alkoqol istifadəsi, siqaret çəkmə, bundan başqa qida defisiti, bir çox birləşdirici toxuma xəstəlikləri, düzgün olmayan prenatal qulluq və s. bunlar da amniotik mayenin, dölyanı mayenin erkən axmasına səbəb ola bilir. Və dölyanı maye erkən axarsa nə baş verər? Əgər bu maye axını doğuş başlamadan əvvəl və doğuşa yaxın bir dövrdə, tam yetişkin bir hamiləlik dövründə baş verərsə, adətən 24 saat ərzində qadında artıq doğum sancıları başlayır. Başlamazsa da həkim tərəfindən doğum induksiya edilir və bu zaman biz daha az fəsadlara rast gəlirik. Adətən yəni uğurlu bir nəticə əldə edirik doğum sırasında. Amma dölyanı mayenin açılması 37 həftədən öncə baş verərsə, bu artıq göbəkciyəsinin kompresiyası, uşaqlığın infeksiyası, döl kisəsinin infeksiyası, bundan başqa plasentanın uşaqlıq divarından ayrılması və s. kimi fəsadlara gətirib çıxara bilir. Yəni 37 həftədən öncə dölyanı mayenin vaxtından öncə açılması, yəni doğum sancıları başlamadan açılması heç arzu olunan deyil. Və dölyanı maye əgər daha erkən həftələrdə, birinci və ikinci trimestrlərdə açılarsa, bu zaman ölü döl, düşük və həmçinin dölün müxtəlif inkişaf qüsurları, riskləri daha da artmış olur.